8 əsırdan 800 ildən çox poeziya hüquqlarında parlayan sönməz günəşimiz Azərbaycan günəşi dahi Nizami canlı tariximiz keçmişimizin ən parlaq dövrlərinə işıq salan əbədiyyət məşəəli mənəvi muasirimiz Şeyx Nizami Dünya ədəbiyyatı və mədəniyyəti tarixində söz səzrafı, hikmət çeşməsi, poeziya dünyasının peyğəmbəri Həkim Nizami. Hikmət dünyamızın əbədiyyət ufklarında adı rəmzləşən bu böyük sənətkar haqqında danışmaq söz demək, özü böyük məsuliyyətdir, günährdir. Həz daşı Kəssəyi belə bir tarix olan ana yurdumuz, günəşli Azərbaycanımızda qədim zamanlarda, 12-ci əsrdə dünya əbinə yeni söz məclisi qurmaq üçün Uca Tanrı böyük bir əlmaqan, önməz bir duha bəxş etdi. O nurlu zəka sahibinin əfsanəvi qələmindən bəşəri ideyallar yarandı. Oxundu, sevildi, öyrənildi. Yaşadığı zamanda da, bu gündə, gələcəkdə də onu təvəkkül, tarvar başarıyəcək, oxuyacaq, öyrənəcək. O ideallardan faydalanacaq. Ölməz vətən oğlu, böyük Nizaminin həyat və yaradıcılığına qısa bir nəzər salar. Nizami Gəncəvi 1141-ci ildə yurdumuzun ən qədim mədəniyyət mərkəzlərindən olan Gəncə şəhərindən adam olmuşdur. Şairin əsərlərindən öyrənirik ki, adı İlyas, atasının adı Yulsin, babasının adı Zəki Məyyədət demişdir. Nizami sözü şairin täxəllüsüdür. Nəzm yazan, şeir yaradan deməkdir. Nizaminin mənsub olduğu ailə ziyalı bir ailədir. O ilk təhsilini ehtimal ki, evlərində atasından, babasından yaxud dayısı Hacı Ömərdən almışdır. Sonra Gəncə mədrəsələrində oxumuşdur. Əsərlərindən aydın görünür ki, Nizami o dövrün bütün əsas elmlərini dərindən bilən bir alim olmuşdur. O məhəkkim Nizami dilimizdə burdan irəli gəlir. Elmin müxtəlif sahələrinə aid olan dərin biliyi Nizami çoxduman ki şəxsi nüfayələ nəticəsində gəldi o işte. Şairin əsərləri göstərir ki, o şərq və qərbin ən mühüm elmi ədəbi qaynaqları ilə tanışdı. Ərəb, fars və türk dillərində yaranan ən mühüm tarixi, fəlsəfi, coğrafi, ədəbi əsərlər Nizaminin yaxından bələd olduğu qaynaqlar idi. Nizami Gəncəvi Azərbaycan və dünya ədəbiyyatı tarixinə hər şeydən əvvəl Xamsiya daxil olan Ölməz poemalar məllifi kimi daxil olmuşdu. Şərqdə də, Qərbdə də onu tanıtdıran, şöhrətləndirən həmin poemalardır. Lakin Nizami çoxlu lirik şeirlər də yazmış, qəssidələri, qəzəlləri, rübayləri ilə də oxucuların rəğbətini qazanmışdır. Nizaminin lirik irsindən 6 qəssidə, 120 qəzəl, 30-dan çox rübayi məlumdur. Nizaminin lirik şeirlərində məhəbbətin tərənnümü daha geniş yer tutur. Bu titri şeirlərdə sevən, həssas bir qəlbin döyüntüləri, istəkləri, sevinci, kədəri əks olunmuşdur. Nizaminin qəzəllərində insan gözəlliyi səcdəyə layiq olan bir nemət kimi təsvir edilir. Bu öz biləndə o doğru üçün tərəqqi bir hərəkətdir. Bağçılarda yaranan uyanmanın nəticəsi idi. Nizami sevgi həsrətli şeirlərində də filosof şair olaraq qalır. İnsan təbiətindəki gözəlliyə inandığını, bu gözəlliyə tapınmaqla gecdiz şərə, ey bəcərliyə üstün gəlməyin mümkün olacağını dərin inamla qəlbində yaşadır və onu öz əfsanəvi qələminin gücü ilə sətrlərə çevirirdi. Gənçliyimi sənə verdim. Bu mühnətdən şirin sənmiş. Nəcür ölüm qarşımda mən, bu fürsətdən şirin sənmiş. Gözlərimdə yaş olsan da, işıq alır ürək səndən, can mühnətim. Bunu bil ki, sən işrətdən şirin sənmiş. Hardan tapım incə sözü? Necə verim qiymətini? Sən daddığın, dadmadığım hər nemətdən şirin sənmiş. Savaşın da, barışın da, yağ bal dadırdamağımda, mehrin qədər qəhrin də xoş, hər cəhətdən şirin sənmiş. Nizaminin həyat dürrü, sənin bir vəslinə qurban. Hər nə desəm ucuz olar. Hər qiymətdən şirin sənmiş. Hər qiymətdən şirin sənmiş. Nizamı ömrü boyu şeirləri kəsənlər yazmaqda davam etsə də, peyama janlığında onun sənətkarlıq qüdrəti daha parlaq cizgilərlə aşkara çıxmışdı. 11-ci nəbigəmaymalar ilə yaxın və orta şərq xalqlarının ədəbiyyatına yeni fikir, yeni sənətkarlıq keyfiyyətləri gətirmişdir. Xəmsə toplusuna daxil olan İlz payıma Sirlər xəzinəsidir. Adından da göründüyü kimi, Nizami bu əsərdə çoxlu məsellərə toxunmuş, 12-ci əsr həyatının əlvan mənzərələrini yaratmışdır. Əsərin başlanğıcında şair, şeir və sənət haqqında danışır. Əsil şairin xalqa xidmət etməsinə tərəfdar çıxır. Tayama 20 məqalət və 20 hekayədən ibarətdir. İstər söhbətlərin, istər hekayətlərin məzmunu rəngarəngdir. Zamanı hökmədarlarının xalq rəftarı məsələsi nizamını çox düşündürmüşdür. Şair ədalətli olmağın hakimlərinin özünə də faydalı olduğuna onların nəzərinə çatdırmağa çalışmışdır. Bu şirəvan və bayquşların söhbəti Zalim padşahla Zahidin dastanı, Sultan Səncər və Qarə hekayələri, Kərpiz kəsən kişinin dastanı, Süleyman və Əkin hekayəsi bu kümmə əsərlərdə o öz dözümlü hökmdarlara lazım olan məsləhətləri verməkdə davam edir və dövrünün bəzi məsələlərinə toxunmaqdan çəkinmir. Hökmdarlara bu yolda ədalətli olmağa, xalqla ədalətlə rəftar etməyə da onların qayğısına qalmağa çağırırdı. "Dər xəznəsi" peyaması fikirlərinin zənginliyi, formasının gözəlliyi və yeniliyi ilə seçilən bir əsərdir. Burada şairin öz dövrü haqqındaki söhbətləri ilə müxtəlif səyahət hadisələrindən götürülən hekayələr bir-birini tamamlayır. 12-ci əsr səyahəti haqqında oxucuda aydın təsəvvür oyadır. Bu əsərdə eləcə də şairin dini fəlsəfi görüşləri də öz parlağ əksini tapır. Sizlər Xəzinəsi poemasından sonra Nizami bir-birinin arxasınca əvvəl Xosrovdəşirin bir neçə il sonra Leyli və Məcnun poemasını yazır. Xosrovdəşirin əsəri kimi Leyli və Məcnun poemasında məhəbbət mövzusunda yazılır. Xəmsiyə daxil olan 4-cü peyama 7 gözəldir. Əsas qəhrəmanın adı ilə bu peyamaya Bəhrəmnamə də deyirlər. Şair burada dövləti idarə etmə işlərinə daha çox diqqət yetirmiş, hökumətçilər ilə xalqın qarşılıqlı əlaqələrinə, ölkə başçısının özünün öz səhvlərini başa düşüb, dərk etməsinə açıq göstərmişdir. Təcrübəli, uzaq görən qəhrəmanları Nizami burada da məhəbbətlə təsvir etmişdir. Nizami axırıncı poeması olan İskəndərnâme ilə öz yaradıcılığını tamamlamışdır. Əsər 2 hissədən ibarət idi. Qəhrəmanın apardığı müharibələri, tələbələrinə əks ettirən birinci hissə Şərəfnamə və Şərəf kitabı. İkinci hissə isə İqbalnamə, yəni Bəxt kitabı adlandırılmışdı. İkinci hissəyə bəzi hallarda Xeyrətnamə, Ağıl kitabı da deyirlər. Nizamiyyədan qabaq yaşamış, Makedoniyalı İskəndərlə bağlı olan əfsanə və rivayətlərdən istifadə edərək dünya və İnsan haqqında qabaqcıl fikirlənmək səyinə çalışmışdı. Şairin qəhrəmanı tarixdən məlum olan İskəndərə az gəncdir. O dahi sənətkar üçün daha çox bir vasitədir. Nizami bu sürətdən istifadə edərək ya ədalətli və ədalətsiz müharibələrdən söhbət açır, ya elmi söhbətlərə keçərək qədim Yunan elminin Arəstul, Əflatun və başqa nümayəndələrindən danışır. Ya da qəhrəmanını Azərbaycanə gətirərək Diqqəti doğma yurdun, uzaq və yaxın keçmişinə gətirir. Nizami Azərbaycan ədəbiyyatı tarixində peyama şansını ilk parlaq nümunələrinə yaratmaqla ona bir yenilik gətirdi. Şeirin sonsuz imkanlarını özə çıxartdı. Öz dövrümüzün həyatının rəngarəng lövhələrini yaradan şair bu lövhələrdə kölgəli, qüsurlu, xoşa gəlməz olan hər şeyi zətt etdi. Ən nəcib insani sifətləri xalq içərisindən seçib göstərdiyi qəhrəmanlarda tapdı. Dövrünün şahlarını, əyanlarını onlardan öyrənməyə çağırdı. Dünyanın ən qiymətli gövhəri, bütün yaranmışların ən şərəflisi olan insanı özünü dərk etməyə, dünyaya nə üçün gəldiyini, nə iş görməli olduğunu anlamağa, insan adına layiq bir tərzdə yaşamğa səslədi da bütün buğlar o özünün ölümsüz xəmsəsində yaraddı. Eləliklə Nizami Gəncəvi 880 yaşlı Nizami sözü ilə könüllərdə ölümsüz abidələr ucaltdı. Ölümsüz şairimiz Ölümsüz Nizami keçdikcə nəsillər o sənin söz çəmənindən Ellər, obalar dərs salacaqdı hələ səndən. Ölməz bu gözəl aləmə idrakla gələnlər, məna evinin sirrini vicdanla bilənlər. Aydanmı, günəşdənmi yarandın? Deyənədən sən. Xalqım, gözü də, qalbi də, vicdanı da sənsə, Ulu babam, əziz babam Nizami. Ey əbədiyyət füqrlərində yanan Nizami. Gözümüz, vicdanımız, qəlbimiz bizi dünyada tanıtdıran Nizami. Yenidə sən sən, yenidə sən sən. Bu möhnətdən şirin sənmiş. Necür ölüm qarşısında mən, bu fürsətdən şirin sənmiş. Gözlərimdə yaş olsan da, işıq alır ürəyim səndən, can mühnətim, bunu bil ki, sən işrətdən şirin sənmiş. Hardan tapım incə sözü, nə çür verim qiymətini, sən daddığım dadmadığım hər naimətdən şirin sənmiş. Savaşım da, bağışım da yağbaldadır damağımda, mehrin qədər qəhrin də xor. Nizamının həyət dürrü sənin bir vəslinə qurban hər nəvə samucuz olar hər qiymətdən şimsans